Biz başladık buzağı alışsın için çekmeye. Burada da hele kiyandan göstersek zaman da itirmeliyiz. Yarasa modeli, bu ilin dəbli dəbli. Baxın, pliseli yarasa modeli, gözəl. Toylarımızın ən gözəl libaslarından, bel hissəsində belə qaşlı kəməri. Ambre belə bir gözəl modeldir hanımlar, çox qəşəngdir. Baxın, rəng tonu. Super platyadır. Belə gözəl qaşlı işləməli donumuz. Həmçinin ölçüləri daha böyüdür, 44-dən 60-a kimi ölçüləri mövcud. Bol biçim sevənlər üçün. Bunu təqdim edək, 3 rəng tonundadır. Belə çox gözəldir, qiyməti də çox münasib qiymətli. Toylarınızın ən gözəl geyimlərindən. Hanımlar, diqqətlə izləyin, super mallar göstərir qızlarım. Paltalarınızdır. Materialın tərkibi belə zərli işləmələrlədir xanımlar. Ən gözəl geyimləri sona saxlamışıq. Mən yavaş danışıram, qızlara mane olmayayım. Bel səsində də qaşlı kəmərdir. Belə itli kəmərdir. Çox gözəl paltalardır. Həqiqətən yaxın toyları. Bax, səslənirəm bütün oğul analarına, bəy analarına, gəlin analarına. Bibilər, xalalar, böyük gəlinlər, qudalar, bax, hamınız gəlin. Hə, bunlar bitdi, maşallah. Gəlin kimdə bitdi. Bundan sonra maşallah. 48 ölçü, ancaq ondan 2 ədəd qalır. Mağazamıza yaxınlaşıb əldə edə bilər. 48 ədəd çox gözəl bir geyim. Valla, bu balaca qızın elədiyi satışı heç kəs eləmir. Balaca qızın səsi çıxmır deyirlər. Səsini çıxart. Fərqli qolun, belə yarasa modeli fərqli işləməli. Qaşlı, qarşı hissəsi belə kəsimli, belə bir donumuzla sizlərə göstərək. Çox möhtəşəm. Bu paxlavadır. Dünən getmişəm bağa, bacım bizdədir. Deyir ki, o paxlava paltara bayılmışam. Deyirəm, Allah qismət eləsin, Rəsulun toyunda alıb giyəsin. Bax, bütün analar, sizə məsləhət edirəm. Yəni, öz ailəmizin bəyəndiyi modellərdir. Bax, belə deyim sizə. Niyə Gəncədə açmaq istəmirsiniz? Valla Gəncədə də açmışıq vaxtı ikən, Sumqayıtda da açmışıq. Yenə hamımız durub Bakıya gəlirdiniz. Ona görə elə yığışdıq, özümüz də gəldik bir yerdəyik. 10 filialın malı bir mağazada, podiumda. Bax, bir dənə mağazadır ki, bu qədər seçimdən. Özə bir paltarın 7 rəngi, 5 rəngi var podiumda, xanımlar. Yoxdur ikinci bir mağaza ki, bir paltar bu qədər, görsünüz nə qədər seçimdən. Davam qızlar, hadi. Bizdəki modelimizə bənzər ətəyi kuryoş, qolları uzun. Bəli, gəlin ayda sizə qulluq edəcək, istədiyiniz geyimləri istədiyinizə təqdim edəcək. Bax belə. Üç rəngi. Allah bazar versin, çox gözəldirlər, hər zaman seçilirsiniz. Çox sağ olun, Bağırzadə Səhifəz, elə siz də hər zaman seçilirsiniz. Deməli, bu paltarımız bizim, oldu qızlar, neçə rəng? 4 yox, daha 2 də qabaqda oxşuyur da onlara. Bunlar qısa qolma deyirlər. Hə, okey, 4 dənə rəng giymiş, gözəllər. Rayonlara göndərmə var qızlar. Bəli. Işıl ışıl ışıldayan belə, par par parıldayan qarşılı işləmələrlə 2 rəng tonunda. Haydi, özün düşdü. Can. Dəniz gibi rəngindədir bu, maraqlı qarşıq bir ton. Çox, çox, çox həyat baltalılardır. Swarovski qaşlandı. Swarovski qaşlandı. Bu dənizli bir rəngindədir, torpaq tonlarında. Bu da dənizin suyunun öz rəngindədir. Ay, sağ ol da, dübbədüs. Həqiqətən elədir ya, biri torpaqdır, biri su. Bəh, bəh, bəh. İndi hansı sakit qaynanadır, suyu alsın. Hansı otlu alovlu qaynanadır, bax bu, toprağı alsın. Bax belə. Hər birindən son bir ədəd qaldı xanımlar, baxın. Bu lükslardır da. Təkrarsız modeldir. Bəli, bənzərsiz, təkrarsız, oxşarsız. Bax, belə istəyirəm də etiketi içinə salaq, bu gözəlliyi görsünlər. Qızlar, bunu bilirsiniz, bizdən kim almışdı? Fəxriyə Xələfova yaxın bir xanımı üçün, bir yaşlı orta yaş xanım üçün almışdı gözəl libası. Üç rəngdir, iki rəngdədir bunlar. Türk göy, 11 rəngdədir. Orta yaş və biraz 45-50. Valla, bu yandan da yazdılar Sumqayıtda da təkrar açın. Biz içəridə açmaq fikrimiz yoxdur. Tək bir mağaza buradır. Hamınızı da bura dəvət edirəm. Bütün Bakı demeyi Azərbaycan gəlir buradan alır. Siz də buyurun, gəlin. Bizim başqa filialımız yoxdur. Yalnız bir mağazamız var. Nənələrimizin nəvələrinin toyuna giyinə biləcəyi bir geyimdir. Çünki alıblar nənələrimiz gəlib bizdən 2 tonda. Əsr nənə rəngi, tünt göy və tünt yaşlı rənglərindədir. Qiymətlə çox münasibdir. 380 manatda ölçüləri 44-dən 54-dəkindir. Əla. Oradan əla paltarlarımız var, xanımlar. Hələ keçirik indi bir belə samballı oğul anası, qız anası paltarlarına ki, belə möhtəşəm, möhtəşəm. Çox gözəl, heç arda olmayan libasımız tanımlar. 2 rəng tonunda boz və tünt boz, onu deyək. Həmçinin bunu bizdə su yaşlı rəngi də olmuşdur.
çox gözəldir. Yox, bunlar 42 ay sol. Həmçinin endirimdədir, 560 manatdan 500 manat qiymətidir, bəli. Davam, elə burada yaxşı düşür, eb yox, olsun. Bəli, bəli. Bəli, bəli, Murad Xanova Kemal səhifəsindən yazırlar ki, düz edirsiniz, əlbəyə mağaza bir olar. Həqiqətən də, yəni, neçə dənə mağaza açıb, datsız və zövqsüz məhsul asmaqdansa, bir mağaza yaşadırlar asmışıq sizin üçün, buyurun, gəl. Çünki... Çox çətindir mağaza, yəni bizim sferanı zövqlə, malla təmin eləmək. O ki, qala birini mən görürəm ki, gecə-gündüz əziyyətlə necə təmin edirik, o ki, qala beşini. O zaman bilin ki, bu zövqü, bu dadı almayacaqsınız. Bəli, bəli, biz də bir dənə idi, belə. Bir dənə mağazamızdan bir dənədir. Bəli, bəli, mağazamızdan da bir dənədir. Mallarımızdan da bir dənədir. Mən bax, bu gözəl qızlarımdan da bir dənədir. Elə izləyicilərimdən də bir dənədir. Davam edək. Bir də unutdum, çox üzr istəyirəm hamımızdan. Zaqulba filialımız var, bizim ana filialımız. Sadəcə olaraq orada bu mallar yoxdur da. Yəni orada gündəlik yemlərimizdən olur, amma bu veçerinlərimizdən olmur. Orada olan veçerinlər də burada yoxdur. Bax, belə deyim sizə. İki rəng tonunda. Tünk yaşıl, tünk göy. Olduqca maraqlı işləməli. Hə, bu da şedevrdir xanımlar. İşləməli mallar necə fərqli olur da, yəni onların artıq özünün ağırlıq olur da. Belə çox ağır paltardır xanımlar. Bu libas bütün əl işidir. Hindistandan hazırlanıb, Türkiyədən gəlir bizə, amma biləsiniz ki, mənbə Hindistandır, daşlar Hindistandır. Bütün əl işidir, ruçnoy rabotadır. Aha. Biraz tələssək qızlar, 10 dəqiqə qalıb vaxtımız. Baxın, bunun iki versiyası var bizə, olduqca göz oxşayan, qudaların geyinə biləcəyi. Hə, biri belə savrimenlik qudağı, ay sağ ol. Sağ ol Günəldə, sən necə mən sənə hə deyirəm də, yəni həqiqətən çox ağıllı xanımsan. Oğlan anası necə düz təsəvvür eləyin ki, bax budur da samballı, qız anası da bax budur, biraz daha cavan. Amma o da olduqca görürəm, belə təbii ki, həmişə bəyin anası oğlan anasından yaş baxımından da biraz yaşlı olur, çünki oğlanlar böyük olur, gəlinlər kiçik olur. Nə gözəl bilirsiniz qızlar bu işləri. Üstdən bu geyinilən bu tür başqa paltalarını da üstünə kombinə edib geyinə bilərlər. Düzdür. Həmçinin qarın hissəni, yəni hansı ki xanımlarda çıxan ətlər də gizlədir. Gizlədir, ay sağ ol. Onu şalvarla da qəşəng vermək olar Günel. İşləməli, qeydədək artıq bir dəqiqə. Bu da Aydan mamasıdır. Həh, Günel, sən mama bu göstərək bizə. Mənlə çox gözəl. İnşallah, inşallah. Həh, davam edək gözəllər. Baxın belə, çox gözəl, qaşlı işləməli, çox gözəl. Buna nə adı qoyaq, baldız paltarı qoyaq. Yox, elə bunlar da qaynanalardı, baldızlar içərdə idi. Hə, bunlar da qaynanalardı, cavan mamalardı, ilk evlad xeyir işi, qız oğlan fərq eləməz, nişan xına super paltardı. Əsədova yazır, Günə Səlçuk, riyazi hesablama getdi. Balaca qızın əlindəki neçədir? Balaca qızım mənim gözəlim Aydədir. İlahənin, belə deyərdim, qızıdır. Günel də mənim böyük qızım deyim, bacım deyim. Belə. Super paltarlardır, baxın. Hə, Xatirə xanım yazır ki, bibilər anı. Ye, bibilər, Günel yazır ki, bibilər anı. Ayka xanım yazır ki, təzə qızlarınız əsl poizm məktəbi keçiblər. Orası elədir, amma özlərinin maşallah qabında var xanımlar. Bax, belə deyim sizə, əzizlər, baxın. Deməli, iki rəng tonunda var. Dilbər xanım yazır ki, biz dörd bacıyıq, bacılar, o bayaq dörd paltar üçün. Gəlin, sizə sizin modellərini. Allah. Deməli, Yasəmən rəngində bir də göyrəkdə. Super paltardan, bunlar da bibilər olsun elə. Olsun bibilər. Bəli, deyə yazırdı Samirə xanım, bibilər anı. Amma lila rəngdən iki ədəd qalır. Mən TikTokda olan hər kəsdən üzr istəyirəm ki, kommentləri yükləmişəm özümü İnstagrama, amma sizi də unutmuram, oxuyuram, hamınızı var olasınız, hamınız əzimizsiz. Həm şıqqılığı yerində, həm də çox abartı olmayan, sadə bir geyimimizdir bu. Son bir ədəd qalıb, bədən ölçüsü 50-52 xanlarımıza uyğundur. Düz model, belə sadə, düz kəsim. Şəfə xanım, çox sağ olun. Şəfə xanım yazır ki, Əli bəyin zövqünə söz ola bilməz. Biz də sizin mağazadan, qiyimlərdən zövq alırıq. Təşəkkür edirik, var olasınız. Sağ olun.
Belə bir gözəl modelimiz daha hər birindən son bir ədəd qalıb. Əli bəy 44 xanlarımıza təqdim edək. Tünd göy və qara rəngdə 44 bir xalça. Möhtəşəm libaslardır. Baxın bütün işləmədir. Bax son ədədlərdir. Qarşıdan Məhərrəmi ayı bitir, toylar başlayır. Mütləq gəlin. Ey yox qızlar, asaq tez. Mütləq gəlin, ən gözəl libasları bizimlə seçin. Quda paltarını göstərin də, nə olar mənə, təcili lazımdır. Ay, əziz Tərana xan, bəs bunlar qudadır da, elə hamısı. Hansını istəyirsiniz, giyinin. Göstər günəli, onun üçün quda paltarları istəyir. Son bir ədəd qalan giyinmək. Bəli. Xalalar qaldı ki, belə bir də yazıblar. Göstəririk, valla hamını göstəririk. Biz ad qoyuruq. Bax, bunu elə oğul anası da giysin, bibi də giysin, quda da giysin. Öz oğlunun toy üçün aldı. Bəli, bəli. Yazırlar, prosto ona görə demək ki, xalalar da alıb giyə bilər, həqiqətən. Yəni, biz ad qoyuruq, siz baxmayın. Olsun, bu da xalaların. Samballı xala. Pullu xala. Analarımız da alır. Analar da alır. Təbii ki, zövqlər fərqlidir. Hər kəs öz yaxınının toyunda öz zövqünə uyğun geyinir. Bəli. Olduqca işləməli. Möhtəşəm libasdır. Mən prosto işığını istəyirəm, bax, belə dəyişək yerimizi, ay sağ ol. Bizim bu işıqlar işimizi körüyür. Çox gözəl. Okey, gəl indi bu sıranı da göstərək buradayken. Keçək yavaş-yavaş qısalara, bir də o başdan sağollaşaq. Hadi bebeklər. Bu sonular çox gözəl bir patardır. Qısa model giyinməyi sevən xanımlar. Yəni, çox uzun belə sürgün giyinməyi sevməyən xanımlar. Bu da yazır dəniz səhifəsindən xanım ki, toyluq qısa paltarlar göstərin, boyumuz balacadır. Elə bax, tam yerində yazdınız. Başladıq. Allah canını sağ eləsin. Onu da buradan salamlayıram və təşəkkür bildirirəm ki, belə bir gözəl evlad böyüdmüşsünüz ki, maşallah, fəxrimizdir. Bədən ölçüsünü deyək ki, bu, deməli, 44-54. Hətta 46-60 arası. 44-60 arası. Bu modelimiz 44-50 arası. Hə, 44-50-50-60. Super paltardır. Hələ indirim deyəcəm sizin üçün 170 manata 100 dollara. Gəlin, aparın. Bugün bu paltarın üstündə az qala dava çıxdı ki, böyük bədənli bir xanım götürdü. O bir xanım dedi ki, mən istəyirəm, amma yox idi, bir dənə qalmışdı. Hə, o xanıma denən məyus olmasın, Türkiyədən bir günə gətirdirik samolyotla. Nə istəsələr, denən bir günə atırıq təyyarə ilə gəlir. Bax belə. Son iki ədəd, 42-44. Super, getdik qızda, gəlin ortaya keçəyin. İndi bilmirəm ki, ortanı... Bu sən göstərə, əybək, quzasını... Hə, xanımlar, baxın, ortadayıq biz, sonra başı göstərəcəm sizə super donları. Rəng fonunda, belə xarab parça üzərisində işləməli. Baxın, belə. Hə, möhtəşəmdir. Bunları qızlar toy deyək, yoxsa xına deyək? Əlbəttə, bu xına paltarıdır. Xına, ay, siz sağ olun. Nə gözəl bilir sizə qızlar, maşallah sizə ki, nə haradır, nədir. Xına da həm ananın, həm xalanın, həm bir... Üç rəngi də gözəldir. Bibilərinizin də paltarını tapdıq axır ki, xınayı giyim üçün. Həqiqətən elədir. Ayka xanım yazır ki, gözümüz, könlümüz zənginlik gördü, var olun, çox sağ olun Ayka xanım. Hər zaman gözəllik görəsiz. 3 tonda. Demək olar ki, göy bitir artıq, son 2 ədəd qalıb, qarası da həmçinin bitir. Nənələrimizin öz nəvələrinə giyinə biləcəyi bir paltar. Bəli, bəli. Qızlar, elə o paltarları dəyişin yerini, ay sağ ol, işıq akası da buradaymış, mən də arxaya getmişəm. Bax, bu bir başqa gözəl oldu. Aha, davam, çocuq, davam. Əladır, mənim stilim Dilbər xanım yazır, gəlin. Hələ sizin stilinizsə gəlin, əldə edin, çünki yeni almışıq. Boyun hissəsi belə, mirvari muncuqlarla işləməli, həmçinin belin kəməri var. Xına və nişan paltarı kimi. Elədir, sonra da lap qonaqlıq məclis paltarı. Qonaqlıq məclisləri. Xanımlar, bütün gördüyünüz kolleksiya 42-50-50-60 ölçü aralığındadır. Yeni gəliblər. Son kolleksiya payız qışı almışıq, 2024-25. Birisi ki, toylar başlayır, məhərrəmi çıxmaq üzrədir. Ona görə də belə gözəl, özəl mallar almışıq. Baxın, iki rəng tonunda fərqli bir modeldir. Bu, deməli, yaşılın fərqli bir tonu. 500 nəfər izləyir bizi bu arada. Qara rəngi və yaşılı rəngi. Super paltardır, 50-60 bədəndir. Belə samballı bibi, samballı ana, super paltardır. Bax, belə samballı bir xanım paltardır. 7 gözəlimiz 2 ədəd qaldı. Hər birindən bir dənəsi. Bəli, hər birindən bir ədəd qalıb. Qiymətləri də bilməm, neçəyə də ucuz veririk indi, indirimdədir. 120 manat. Hə, əzizlər, bir dənə tez orada qaçaq zamanımız az, 3 dəqiqəmiz var. Deməli, kükü səhifəsindən yazılır ki, hər biri gözəldir. Mənim də nə qədər geyimim var sizdən. Təbii ki, olacaq poizum, bilirsiniz ki, illərin poizumudur, dünənin poizumu deyil. Bütün Azərbaycanda elə bir qadın yoxdur ki, evdə şkafını aça poizumdan paltarı olmaya. Deməli, poliyəndən şifon bir donumuz uzun, baxın belə, yaxası işləməli, gözəl. Bədən ölçüsü 42-48 aralıq. Daha sonra belə gözəl bir donumuz ölçüləri 44.
Hə, mən gəzirəm belə sizinlə bərabər. Sizin gənc oğlu xanımlarımızın, balıq model giymək sevən xanımlarımızın, baxın, yaxa hissəsi belə torlu, mirvarlı işləməli, həmçinin qollarında da. Bu hə, Mala George'un paltardır, elegant bir paltardır. Bu da olsun bacı paltardır, bəli bacı paltardır. Gəldi kimi bitdi, yenidən yenə gəldi. Ən sevilənimizdir. Ən sevilən modellərimizdən. Həqiqətən ən sevilənimizdir. Lalə xanım da yemişdi də bunu. Bəli, bəli, Lalə xanım, İlahə xanım, ən belə sən sevimli xanımlarımın favori paltarıdır. Bu da kilolu xanımlarımız üçün, baxın belə, bədən ölçüsü 50-60, super paltar, qara şıq paltarlardır. Maraqlı fərqli qol stili var, belə qol modeli var, böyük, geniş, böyük bir paltar. Çox gözəl paltarlar idi, qızlar biraz tələsiyə düşdü, mən istəyərdim bir dənə də o təkrarən gələn ortadakı modeli görək. Bəli, bəli. Ha, bu da kilolu xanımlarımız üçün. Bax, bu da gəldi, zakazlar deyin, biləsiz. Bugün biraz belə... Kim sifariş eləmişdi, kim istəmişsə gəlin. Super canlı apardıq, düzdü, tələsi yoldu ki, bütün zalları görəsiz. Bir də bax, hayda o paltarı istəyirəm, axırıncını görsünlər. Əziz xanımlar, gəlin bu gözəllikləri daha yaxından görün. Bax, bu üç zaldır burada.